Canavarlarım gedir, bak, komandolarım. Mənim əsgərlərim. Palas qanfar, bir dənə onun belə düşsün görə. Şər. Gəl, gəl, canavarım, gəl, buna bak. Apap, haraf. Haraf diyor, bura harop kəndidir, o da bizimdir. Gəldik, götürdük. Gəldik, götürdük, kim bizə nə deyə bilər? Gəldik, götürdük, getdik, gəlin canavarlarım, gəlin. Deyin, yarısı da oradadır, bak. Akullalarım. 6 saat düşmənlə döyüşmüşüydün, baba oğlanlarla. 6 saat. De baba, canavar damısı, canavar. Gəlmiş, gəlmiş, gəlmiş. Öpürəm.